Salam, hər vaxtınız xeyir. Bu gün sizlerle çiçəklə bitkilərdə rast gəlinən ikiqat mayalanma haqqında danışacağıq. 9-cu sinif yeni dərsliklərdə köhnə dərsliklərdən tanıdığımız və daha çox sevdiyimiz ikiqat mayalanmanı tam ayrıntıları ilə izah edən belə bir şəkil yer almışdır təzə 9-cu sinif dərsliklərində. Və bu şəkil üzərində ikiqat mayalanmanı izah etmək istədim. İç qat mayalanma örtülü toxumlu bitkilərdən, yəni çiçəyli bitkilərdə baş verir. Çiçəyli bitkilərdə çiçəyin əsas hissələri erkəkciy və dişiciklər yerləşir. Erkəkciyin hissəsinə baxdıqda erkəkciy saplağı və 4 ədəd tozluq kisəsindən ibarət olduğunu görürük. Bütün e Tozluq kisələrinin içərlər içərlərində, yəni bu 4 tozluq kisəsinin hər birinin içərisində çoxlu tozcuqlar yerləşir. Və bu tozcuqlar mitoz bölünmə ilə əmələ gəlmişdir. Yəni bütün hüceyrələrin sadəcə çoxalması mitoz bölünmə hesabına gedir. Demək ki Bunlara biz ayrılıqda ana tozcuq hüceyrəsi deyəcək. Və mitoz yolu ilə əmələ gəldiyi üçün yetkin bitkinin özü diploid olduğundan, yəni 2n xromosoma malik olduğu üçün onların əmələ gətirdiyi ana tozcuq hüceyrələrində 2n xromosoma malikdir. Daha sonra bu ana tozcuq hüceyrəsi meoz bölünmə keçirdir. Və biz gametogenezdə bilirdik ki, meoz bölünmə nəticəsində bir hüceyrədən 4 ədəd haploid hüceyrə əmələ gəlir. Meoz bölünməyə hansı hüceyrələr daxil ola bilər? Diploid və ondan yuxarı xromosom dəstinə malik olan hüceyrələr. Yəni haploid hüceyrələr meoz keçirməz. Haploid hüceyrələr meoz bölünmə nəticəsində əmələ gəlirlər. Meoz bölünmə keçirdikdən sonra 4 ədəd kiçik haploid xromosom dəstinə malik mikrospora bələ gəlir. Mikro kiçik spora toxum deməkdir. Ölçücə çox kiçik olduqlarına görə onlara mikrosporlar deyilir. Və meoz bölünmədən əmələ gəldiyi üçün hər biri haploid, yəni n xromosom dəstinə malikdir. Sonra hər bir mikrospor yenidən mitoz bölünməyə məruz qalır. Və biz bilirik ki, mitoz bölünmə kariokinez və sitokinez mərhələlərindən ibarətdir. Lakin burada sitokinez baş vermir. Kariokinez baş verir, yəni nüvənin bölünməsi baş verir. Və bu zaman sitokinez baş vermədiyi üçün əmələ gələn 2 nüvə eyni bir hüceyrənin içərisində olur. Həmin nüvələrdən biri böyük vegetativ nüvə, digəri isə kiçik generativ nüvə adlanır. Hər bir mikrospor bu yolla özünün nüvəsini ikiləşdirir. Və bura qədər tam aydındırsa, bir də geriyə nəzər salaq, meyoz bölünmədən dedik 4 ədəd mikrospora mələ gəlir. O zaman bizdən sorsalar ki, Bu mikrosporların hamısının genotipləri eynidirmi? Xeyr. Çünki onlar meyoz bölünmə ilə meydana gəlib və bu mikrosporlar özləri mitoz bölünmə keçirdikdən sonra, yəni kariokinez keçirdikdən sonra onlarda iki nüvə meydana gəlmişdir: vegetativ nüvə və generativ nüvə. Vegetativ və generativ nüvələrin genotipi eynidirmi? Bəli, eynidir. Çünki onlar Mitoz bölünməyə məruz qalmışdır. Demək, mitoz bölünmə ilə əlaqəli olduğuna görə onların məsələn bu tozcuq dənəciyi adlanır artıq bunlar mitoz bölünmə keçirdəndən sonra formalaşırlar və biz bunu artıq tozcuq dənəciyi deyirik. Bu tozcuq dənəcəyinin içərisindəki vegetativ və generativlə və genotiplə bir-birlərinin eynidir. Bu tozcuq dənəcində isə eynidirlər, lakin bu ikisi bir-birinin eynisidirmi? Xeyr. Çünki bunların hər biri ayrı-ayrılıqda Meyoz bölmə nəticəsində əmələ gəlib, sonra mitoza məruz qalmışlar. Həmin hissəni burada bir qədər böyüdərək təsvir edib, yetkin tozcuq dənəciyi və içərisində bir vegetativ nüvə və 2 ədəd spermi göstərir, lakin spermlər az sonra deyəcəm ki, hələ ki bunlar bütöv bir nüvə şəklindədir, generativ nüvə adlanır. Və beləliklə artıq tozcuq dənəciyi mayalanmağa hazırdır. Bel dişicəyin üzərində hansı proseslər baş verir? Dişicək bildiyimiz kimi 3 hissədən ibarətdir. Dişici ağızcığı, sütoncuq və bütün yaşıl rənglə verilmiş yumurtalıq. Yumurtalığın içərisində isə açıq yaşıl rənglə verilmiş yumurtacıq. Bir yumurtacıq bir ana hüceyrə daşıyır. Demək, yumurtalığın içərisində neçə yumurtacığa rast gəlirəmsə toxumun sayı o qədər olacaq. Bizdə bir yumurtacıq təsvir olunub, bir ana hüceyrə təsvir olunub. Demək ki, bizim mayalanma nəticəsində bu bitkimizdən bir toxum əmələ gələcək. Burda proses necə baş verir? Yumurtacığın içərisinə yerləşən ana hüceyrə diploid xromozom dəstnamalıdır. Demək ki, bu ana hüceyrə özü mitoz bölünmədən əmələ gəlmişdir. Çünki yetkin biz ki, diploiddır. Diploiddə bir hüceyrə əmələ gətirməsi üçün mitoz bölünmə keçirmişdir. Və həmin ana hüceyrə bölünərək meyoz keçirtdərək 4 hüceyrə əmələ gətirir. Yadınızdadırsa gametogenezdə demişdik. Erkəklər 4 hüceyrə, 4-ü də gametə çevrilir. Dişilərdə 4 hüceyrə meydana gəlir. Onların 3-ü kiçik olur və yölləndirici cismciklər adlanırdı. Məhpulurdu. Biri isə ölçücə böyük olub yumurta hüceyrəyə çevrilirdi. Burada isə biz ona makrospor deyirik. Ölçücə daha iri olduğuna görə və 2n minus keçirdiyinə görə bu hüceyrələrin 4-ünün də hər birinin xromosom dəsti paploid, yəni n sayıda olacaq. 3 kiçik hüceyrə mərhələ olduqdan sonra makrospor bölünərək 2 hüceyrə əmələ gətirir. Əslində bu makrospor tam böyük ürəyin kisəsinin tamamı ilə tutur və ondan sonra onun nüvəsi bölünərək 2 hüceyrə əmələ gətirir. Burdan sonrakı mərhələlər, yəni meyoz nəticəsində əmələ gəlmiş hüceyrə yenidən bölünə bilməsi üçün Mitoz bölmə keçirməli idi. Demək ki, artıq buradan etibarən mitoz bölmə başlayacaq. Bir hüceyrə mitozla bölünərək haploid olduğundan haploid 2 hüceyrə yaradır. Hər birinin xromosom dəsti n olur. O zaman desək, bu 4 hüceyrənin genotipləri eynidirmi? Xeyr, eyni deyil. Çünki onlar meyoz bölmə dövrünə gəlib. Bəs bu 2 hüceyrənin genotipi eynidirmi? bəli tamamilə eynidir çünki onlar mitoz bölünmədən əmələ gəliblər sonra hər bir hüceyrə bir qütbə doğru çəkilmişdir və bunlar da öz növbələrində yenidən mitoz yolu ilə bölünməyə məruz qalır əvvəlcə hər qütbdə 2 daha sonra 4 hüceyirə yaranır. Əslində biz bunlara nüvə deyirik. Daha sonra bunlar hüceyrəyə çevriləcək. Qısa olsun deyə, anlaşılsın deyə 4 hüceyrə yuxarıda, 4 hüceyrə aşağıda. Daha sonra hər qütbdən bir hüceyrə gəlib mərkəzdə birləşib və diployar nüvənə mələ gətirir. Yəni 2 nüvə birləşməsindən bir mərkəzi hüceyrəmənə gəlir. O zaman kənarda bizim 3 dənə haploid hüceyrəmiz 3 dənə haploiti çeyrəmiz aşağıda, 1 ədəd diploid nüvə isə mərkəzdə məəgəlir. Artıq dişi bitki mayalanmağa hazırdır. Bəs mayalanma necə baş verir? Tozlanma tozcuğun dişici ağzına düşməsi prosesinə deyirik. Tozlanmadan bir müddət sonra mayalanma baş verir. Bir dişicinin ağzına birdən çox tozcuq dənəciyi düşə bilər. Və tozcuq dənəciklərin içərisində xatırlayırıqsa bir böyük vegetativ və bir-birinə bitişik iki ədəd kiçik generativ nüvələri var idi. Vegetativ nüvə tozcuq borusu əmələ gətirərək generativ nüvələrin onun arxasıcılə gəlməsi üçün yol açmış olurlar. Və beləliklə Vegetativ nüvə sütüncuğun içərisinə əridərək tozcuq borusunu düzəldir. Generativ nüvə isə həmin tozcuq borusu ilə irəlləyərək hərəkət edir. Və bu zaman təxminən bu hissələrdə desək, yəni sütüncuğun içində generativ nüvə bu şəkildə idimi? Düzdür? 2 ədəd spermiya ayrılır. Generativ nüvədən 2 ədəd sperminə gəlməsi yenidən mitozla baş verir. Çünki generativ nüvə özü haploid idi. Haploid hüceyrədən özünün 2 ədəd hüceyrə əmələ gətirməsi artıq mitoz bölmə ilə baş verir. Və bu dişicinin üzərində, yəni dişi bitkinin üzərində, sütuncuğun üzərində baş verir ona görə də deyə bilməliyik, bayaq yuxarıdakı şəkildə mən ona görə qeyd etmədim. Yəni burada spermlər göstərib, çünki o spermləri hal-hazırda burada dişi bitkinin üzərində göstərmişdi. Demək ki, spermlər dişi bitkinin sütuncuğundadır. Dişi bitkinin deməsək, dişi cinsin sütuncuğunda daha doğru ifadə olar. Dişi cinsin sütuncuğunda əmələ gəlir. Və Vegetativ nüvə tozcuq borusunu gücərtərək löşəm kisəsinə doğru yaxınlaşmağa başlayır. Bu zaman löşəm kisəsinin ta aşağı hissəsində mikropil adlanan tozcuq girəcəyi bir dəlik vardır. Vegetativ nüvənin işi həmin o dəliyə qədər tozcuq borusunu gücərtməkdir. Bundan sonra spermlər onun arxasıyaca hərəkət edirdilər. Həmin spermlərdən biri daxil olaraq ilk növbədə girişə yaxın yerləşən hüceyrələrdən biri, hansı ki o yumurta hüceyrəyə çevrilmişdi, yumurta hüceyrəni mayalayaraq əmələ gətirir zigot. Zigot isə bölünərək rüşeymə çevrilir. İkinci sperm irəliləyərək mərkəzi hüceyrəni mayalayır və onun mayalanmasından isə endosperm yaranır. İlk mayalanma yumurta hüceyrənin olur, ikinci mayalanma isə mərkəzi hüceyrənin olur və beləliklə də çiçəyli bitkilərdə mayalanma prosesi baş verir. Və biz bunu bir də video üzərindən izləyəcəyik. Çiçəyli bitkilərdə içəqat mayalama prosesinə bir də əyani olaraq video ilə baxaq. Çiçəyli bitki təsvir olunub və bu bitkinin çiçəyinə yaxınlaşdıqca biz onun erkək çiçəklərini, dişici sütuncuğunu və dişiciyini görmüş oluruq. Bu e, sütuncuq uzun göstərilmiş hissə. Sütuncuq onun dib hissəsində isə bizə yumurtalıq verilir yumurtalığın içərisində bir ədəd ana yumurta hüceyrə bölünərək iki hüceyrəyə gətirir və onlar daha sonra dörd hüceyrə. Bu bölünmə meyozla gerçəkləşir. Və daha sonra üç hüceyrə tələf olur dedik. Bir hüceyrə isə böyüyərək rüşeym kisəsini doldurur. Və bu hüceyrənin nüvəsi artıq meyozla mələ gəldiyindən haploiddir bölünərək 2 nüvəmələ gətirir. Biri yuxarı, biri aşağıdır qütblərə. Daha sonra ardıcıl olaraq bölünərək 2 və daha sonra 4 nüvəmələ gətirirlər. Bu nüvələrdən biri yuxarı qütbdən, biri aşağı qütbdən olmaqla ikisi mərkəzdə birləşir. Və beləliklə 3 haploid hüceyrə yuxarıda, 3 haploid hüceyrə, aşağıda 1 diploid müvəssəm mərkəzdə yerləşmiş olur. Daha sonra bu hüceyrələrin hər birinin ətrafında hüceyrə qlofu əmələ gəlir və mikropildəliyinə yaxın olan hüceyrə isə özünü yumurta hüceyrəyə çevirir. Bunların hər biri mitozla əmələ gəldiyinə görə genotipləri eynidir və hər biri haploid xromosom dəstinə malikdir. Sadəcə mərkəzdə dayanan buva deploiddir. Yəni iki hüceyrənin birləşməsindən əmələ gəldiyi üçün. Daha sonra baxırıq tozluqlara. Tozluqlarda dedik tozcuq dənəcikləri formalaşır. Çoxlu tozcuq dənəcikləri vardır və bu tozcuq dənəciyinin içərisində bir ədəd vegetativ növə Bir ədədi isə generativ növlər görürük. Bunlar hər biri haploid xromozom dəstinə malikdir və bir-birlərindən mitoz bölünmə ilə ayrındıqları üçün genotipləri eynidir. Vət külək gətirib onu salır dişiçəyin ağzına. Dişiçəyin ağzı tozlu dəməsinin tutmaq üçün xüsusi uyğunlaşmışdır. Girintili çıxıntılıdır və yapışqandır. Daxil olan kimi vegetativ nüvə tozcuq borusunu əritməyə, generativ nüvə isə onun ardınca irəliləməyə başlayır. Az öncədə qeyd etdiyim kimi, generativ nüvə dişi cinsituncuğu içərisində bölünərək mitozla bölünür və 2 ədəd sperməmələ gətirir. Həmin spermlər tozcuq borusu ilə daxil olur. İlk daxil olan Digitatif növə əriddi və daxil olan ilk spermi yumurta hüceyrəni mayalayıb onu zigota çevirir. İkinci daxil olan spermi isə mərkəzi hüceyrəni mayalayaraq endospermə yaradır. Endosperm yaradır. Mayalanmamışdan əvvəl buna mərkəzi hüceyrə deyirdik, mayalandıqdan sonra endosperm. Mayalanmamışdan əvvəl yumurta hüceyrə deyirdik, mayalandıqdan sonra isə zigot deyirdik. Və bununla bağlı bir sıra məsələlər var. Məsələləri çətinlik səviyyələri çox da çətin deyil. Sadəcə olaraq bir sıra mexanizmləri bilməklə bu məsələləri çox asanlıqla həll edə bilərsiz. Mən sizə bunlardan bir neçə nümunə göstərəcəm. Və əvvəl olan hissələri Əvvəldən axıra qədər çəkməyin, yəni həmin istələri bir data də tocuq dənəciyinin formalaşmağı, onların ruşeym hissəsinin formalaşmağı göstərməyə ehtiyac yoxdur. Qısa olaraq şagidləmə necə öyrədirəmsə, sizlər üçün də o şəkildə göstərmək istəyirəm. Demək, bu fərz eləyinki bizim ruşeym kisəmizdir. Və tozlanmaya gəldikdə isə bilirik ki, bir çarpaz tozlanma var, bir öz-özünə tozlanma var. Əgər öz tozcuğunu, öz dişiciyini mayalayırsa, bu öz-özünə tozlanmadır. Yəni həm dişi bitki, həm erkək bitki eyni xromosom dəstinə malikdir. Yox, görsəniz ki, dişi bitki məsələn 4n-dir, çarpazlanıb 2n-lə tozcuğu ilə. O zaman dişi bitki 4n HCl bitci 2n xaməson dəsmə malikdir və fərqli olduqlarına görə bu zaman bunlara çarpaz tozlanma deyə bilərik. Məsələn 2n 2n ilə tozlansın. Biz birinci nümunədə öz-özünə tozlanmağa baxaq. Dişi bitki 2n-dir. Onun tozcuq hüceyrəsi də özünün olduğu üçün 2n-ə malikdir. Və dedik ki, tozcuq dənəciyi 2 dənə sperməmələ gətirir. Spermələrin cəmi 2n-dir. Demək ki, onlar ayrılıqda n n kromosom dəstinə malikdir. Dişi bitki 2n-dir. O deməkdir ki, mərkəzdə 2n var. Bu n bir meyoz keçirtdi oldu. 2n meyoz keçirdəndə olur n və n. 2 dənə n əmələ gətirir. Bu n yuxarı qütbə keçir, bu n aşağı qütbə keçir. Və burada da mitozla bölünərək 4 ədəd haploid hüceyrə əmələ gətirir, növ əmələ gətirir. Daha sonra hər qütbdən birini silsək mərkəzdə birləşdirsək 2n-i yenidən mərkəzə bərpə etmiş oluruq. Bunu qısa olaraq necə yadda saxlayaq, onu deyim. Dişi bitki hərnə verilibsə, onu mərkəzə yazırıq. Bunun mərkəzə yazdığımızın, yəni mərkəzi hüceyrənin tam yarısı qədər xromosoma malik üç hüceyrə yuxarıda, yəni 2n-in yarısı nə olacaq? n. Üç hüceyrə aşağıda. Bu bayaq az öncə izah etdiyim həmin prosesin qısa yekunudur. Və dedik ki, tozcuq dənəcikləri də 2 dənə haploid sperma əmələ gətirir. Bu spermlərdən biri, tutaq ki, bunu mayaladı. N spermi N yumurta hüceyrəni mayalayır. Mayalanmamışdan qabaq buna deyirik yumurta hüceyrəsi. N üstdə gəlinsin N mayalandıqdan sonra oldu 2N. Artıq bu 2N-ə deyəcəyik zigot. Mayalanmamışdan əvvəl bu mərkəzi hüceyrə idi. Digər spermi ilə mayalandıqdan sonra 2n bu da n elədi 3n. Mayalandıqdan sonra buna nə deyirik? Endosperm. Bu məsələlərdə sizdən nə tələb oluna bilər? Mayalanmış hüceyrələrin xromosom dəstlərinin cəmi Mayalanmış hüceyrə bir mərkəzi hüceyrədir, bir yumurtacı hüceyrədir. Onların mayalayan hüceyrəyisə 2 ədəd spermidir. Yəni sperminin biri yumurtacıyə ilə birləşdə oldu 2n, digəri mərkəzi hüceyrə ilə birləşdə oldu 3n. Mayalanmışların cəmi istəsə bizdən n dospermin və zigotu götürəcək 5n mayalanmada iştirak edən xromosomların cəmidir. Hüceyrələrin xromosomlarının cəmidir. Mayalanmada iştirak etmir heç vaxt. Yuxarıda gördüyümüz 3 hüceyrə, aşağıda gördüyümüz 2 hüceyrə. Hər birində n olmaqla 5 hüceyrə, yəni 5n mayalanmada iştirak etməyən hüceyrlərin xromosom dəstlərinin cəmi olur. Sadədən izah etməyə çalışıram. Bir qədər də çarpaz tozlanmadan danışaq. Yenə bir löşəyim kisəsi çəkdik. Bu zaman tetraploid bitkinin Tetraploid bitkini tozlandıraq, məsələn, hexaploid bitki ilə 6n-də. Dişi bitkim hər nə idisə, onun mərkəzi hüceyrə şəklində yazıram və onun tən yarısı qədər. Çünki iki qütbdən birləşib 4n yaradır. Demək, yuxarıdan da 2 2 2 yazaram. Aşağıdan da 2 2 2 yazaram. Yəni 2n 2n 2n. Vaxt getməsini deyən n-ləri yazmıram. Hər qütbdən 2 dənə 2 birləşərək 4n mərkəzi dairəni yaradır. 6n isə spermiləridir. O zaman spermi olacaq 3 3. Baxın, burada çaşdırıcı məqamlar nədir? Spermillər dedikdə ikisinin birgə cəminin götürülürük, spermi dedikdə sadəcə birinin. O zaman buradan tapmalı olduğumuz məqamları qeyd edək. Yasaq mərkəzi hüceyrə tapacağıq. Yumurta hüceyrə zigot endosperm mâyalanmada iştirak edən birdə mayalanmada iştirak etməyən hüceyrələrin xromosom dəstlərinin cəmi tapaq bunların hər birini mərkəzi hüceyrə mərkəzdə dayanan həmin bu hüceyrə bizim mərkəzi hüceyrəmizdir. Demək, mərkəzi hüceyrə xromosom dəsti 4n-dir. Yumurta hüceyrə hal-hazırda mayalanmamış vəziyyəti yumurta hüceyrədir, 2-dir, 2n iki yazaram. Zigot spermlərdən biri yumurta hüceyrəni mayaladıqdan sonra zigot yaranır. 3n sperm idi, 2n yumurta hüceyrədir. Bu ikisinin mayalanmasından 5n zigot yaranır. Demək, zigotun xromosom dəsti 5n-dir. Endosperm xromosomunda istiqaməti mərkəzi hüceyrə 4-dür. Digər spermi həmin mərkəzi hüceyrəyə meyilləyir. 3 üstdə gəlsin 4 edir 7n. Demək, endosperm xromosomunda sayı 7-dir. Maylanmada iştirak edən hüceyrələrin xromosomu dəsti dedikdə endosperm və zigot nəzərə alınır. <coughs> Üzəşdirəm. 7 üstdə gəlsin 5 12n. Mayalanmada iştirak etməyən hüceyrələrin xromosom dəsti həmin bu 3 dənə 2 yuxarıda 2 dənə 2 aşağıda, yəni 5 vur 2 10. Mayalanmada iştirak etməyən hüceyrələrin xromosom dəsti isə 10-dur. Bunu başqa nə şəkildə verə bilərlər bizə? Xromosom dəsti verməzdə, yəni diploid, triploid bu şəkildə verməzdə sadəcə bitkinin öz xromosom sayını verər. Məsələn, deyək ki 28 xromosomlu bir bitkinin 14 xromosomlu bir bitki ilə tozlanmasından, çarpazlaşdırılması nəticəsində endospermi tapın, zigotu tapın, mərkəzi hüceyrəni tapın, yumurta hüceyrəni tapın. Bunlardan tapaq 28 xromosomlu bir bitkinin 14 xromosomlu bir bitki ilə. Demək ki 28 dişi bitkiyə aiddir. 14 xromosom isə erkəy bitkiyə. Verilən 28-i yazaraq mərkəzdə, çünki dişi bitkin budur. Bunun tən yarısı nədir? 14. 14 3 dənə 14. Yəni bayaqlar 2n şəklində yazırdıq, indi də 14 şəklində. Çox bir fərq eləmir. Həmin şeylərdən, yəni rəqəmlər biraz dəyişir sadəcə olaraq. Və e, 14 n xromosomlu bitgidən 2 dənə spermi alsaq, 7 7 spermlərimiz edəcəkdir. Endosperm 7 ilə 28-in tozlanmasından eləyəcək 35. Zigot 7 ilə 14-ün tozlanması nəticəsində yaranır əliyir 21. Mərkəzi hüceyrə bunun özü idi. Olacaq 28. Və mayalandıqdan sonra yumurta hüceyrə 14dür. Mayalandıqdan sonra 21 isə bizim zigotumuz olacaq. Zigot isə öz növbəsində bölünərək gələcəkdəki bitkinin yeni bitkinini yaratmış olacaq. Bu günün üçün bu qədər. Ümid edirəm ki, izahlarım sizin işinizə yaramış olacaq. Hələlik.